Belə insanların sayı həqiqətən də çoxdur. Hansılar ki, istər Azərbaycanda yaşasınlar, istər hüdudlarımızdan kənarda, hər zaman Azərbaycanın inkişafı üçün, Azərbaycan musiqisinin təbliği üçün çalışırlar və bu baxımdan atılan addımların sayı doğrudan da çoxdur. Bax, belə insanlardan biri, gözəl bir xanım, həqiqətən də nəcib bir insan, gözəl bir insan bizim studiyamızda, efirimizdə qonaqdır. Ədilə xanım Əliyevanı biz ürəkdən salamlayırıq. Ədilə xanım özü Azərbaycanda, Fransada yaşayan bizim həmyerlimiz. Azərbaycanlımızdır, çox gözəl musiqiçidir, dəyərli piyanoçumuzdur, hansı ki hər zaman Azərbaycan musiqisinin təbliğində əlindən gələni əsirgəmir. Ədilə xanım, xoş gəlmisiniz. Çox sağ olun, çox sağ olun. Salamlayırıq sizi ürəkdən. Necəsiz, əhval-ruhiyyəniz necədir bu səhər? Çox sağ olun, çox sağ olun, əslində buradayım. Nə yaxşı ki sizə də buradasınız. Sizi görürüm. Çox sağ olun. Çox gözəl görünürsünüz. Hər zaman olduğu kimi. Mən bayaq Ədilə xanıma söyləyirəm ki, Ədilə xanım gündən günə, ildən ilə daha da gözəlləşir, daha da gəncləşir. Maşallah deyək ki, göz dəyməsin. Əziz tamaşaçılar, Ədilə xanıma fikirlərini rus dilində izah eləmək biraz daha rahat olduğundan çalışacaq ki, öz fikirlərini rus dilində sizə çatdırsın, təbii ki. Və digər bizim qonağımız isə studiyamızda əyləşən Serj Bespali, Ədilə xanımın ömür gün yoldaşı, həyat yoldaşıdır. Sizi də salamlayır. Добро пожаловать. Спасибо большое. Спасибо. Добрый день. Как поживаете? Спасибо. Хорошо. Все хорошо. На нас. Лап яхшы. Арзулуйру ки хэмше хэр шэй яхшы олсун. Эдле ханым, бу дэфэ Азербайджана, Бакия гэлмэйнизин сэбэби, бир балаca ачыхлыяк, бу хакта данышаг, хансы ишлэриниз вар, хансы йенликлэриниз вар? Биз хэмше билирик ки, сиз мютлэк хансыса бир лайхэйлэ баглы гэлэрсиз, хансыса йенликлэр олур, хансыса эсэрлэр язылыр. Нэ сөйлэ билэрсиз? Буйрун. Вы знаете, этот раз я приехала с удовольствием, как всегда приезжаю в Баку, потому что я обожаю Баку. Я влюблена в Баку. Вы знаете, я думаю, не только я. Сейчас весь мир уже узнает этот красивый город, этот наш красивый народ азербайджанцев. И этому сильно способствует, конечно, роль Мехрибан Ханум и Рилам Меолима, которые везде показывают, какая красивая у нас страна, какие у нас замечательные люди и какое у нас великолепное искусство с древних времен. Я приехала, потому что я очень люблю Баку, потому что у нас прошел 9-й международный конкурс пианистов имени Адель Алиева во Франции. Вот. Слава богу, хорошо все прошло, было замечательное жюри, у нас было около 250 участников. Но мы сократили до 50, чтобы они приехали. Был отбор по кассетам, самый лучший. Уровень был великолепный, об этом говорят очень многие критики музыкальные. В нашем жюри, например, сидел музыкальный критик, всемирно известный, который, пожалуй, самый лучший американский критик, Дональд Фрон. У него есть такой журнал, который появляется каждые 2 месяца, American Record Guide. И вот он, когда его пригласил, он меня давно знает, в его журнале уже писали про меня, очень хорошие, замечательные, что она топ фаворит, все в музыке и все прочее. Но он говорит, а что я буду слушать этих, в общем-то, студентов этих, потому что я лучше их слушаю. И он приехал к нам, и он сказал amazing level, ему это очень все страшно понравилось, он написал замечательные статьи, так что вот такое было замечательное событие. Вот поэтому я приехала. И вы знаете, так получилось, что одновременно, случайно, то есть не случайно, я очень люблю Арифа Джангировича, но я подошла к нему, он говорит, я хочу тебе написать фортепианный концерт. Это мечта, конечно, всех пианистов, потому что он замечательный композитор, всемирно известный, вы знаете нашу гордость. Вот, ну, я подумала, ну, человек сказал, вежливый, талантливый, все. На следующее утро он говорит, жалко, у меня не было вашего телефона, я написал. Он за одну ночь написал концерт фортепиан. Конечно, остались детали, конечно, надо сделать какие-то там дополнения, ну, оркестровка, все это уже профессиональные дела, но это было, конечно, потрясающий мне подарок, так что вот я еще и по этому поводу здесь пришла. Жалко, Адриф Джангирович, он должен сейчас приехать, но задержал, перепутал дорогу, но я думаю, он может появиться еще. Вот. Так что очень приятно вас опять снова повидать, спасибо вам большое, спасибо телевидению Иштимаи и руководству. Вы знаете, я знала еще легендарного Ильшата Гейтбадовича Кулиева. В свое время я у него была членом худсовета, хотя я была совсем, в общем-то, юная девочка. Но он всегда делал, как он хотел, у него был свой потрясающий вкус, он художественный, он писал книги, ну вы все это знаете. И сейчас, к счастью, вот его сын, Джамиль Муалим, который тоже всемирно известный, в общем, это легендарная семья,
для меня очень значимое. Вот они в Гаяр прислали группу из Иштимаи, и они отсняли фильм. Дали. И потом продолжили здесь, в Баку. По-моему, получились потрясающие съемки с моей стороны. Я смотрела не все. И дай бог, вот эта премьера будет по вашему телевидению. Так что мне, вот видите, какие мне делают подарки. Вы говорите, почему я приехала в Баку. Иншаллах. О сөзі геден әлі анда, тәбі ки, Иштимаи телевизияның эфирінде шықланачақ, тәбі ки. Әділе ханым сөйледі ки, Франсада Әділе ханымын адыны дашыян фестивал кечірілді. Артық 9-cu дәфә, елә дейлмі? Әділе ханымын фикірлерінде о да бар ки, Ариф Мәлікевла, бізім дүния шөһрәтлі бәстекарымыз Ариф Мәлімлә бәрабер бір іш бірлігі үчін һәм дә Бакыдады. Олар фортепиано концерті язды сізі үчін. Ариф Мәлім, сырф Әділе ханым үчін, өзде бір гечеге, хөрмәтле тамашачылар, жәмі бір гечеге фортепиано концерті язып, ве бу һәр бір пианочы үчін дә әслендә чок хош бір хисти, гөзәл бір һәдия дә сөйләде Әділе ханыма, ве сөйләде ки, Франсада олан фестивалын чәкилеше мәс иҗтимаи телевизия айды иде, иҗтимаи телевизиядан бурдан ора чәкилеш группасы гетти, сез инде görüntüләре дә излиерсез, хөрмәтле тамашачылар, бахын, әмин фестивалдан олан görüntüләре дә Әділе ханымы görürсез, ве һәр ил бу фестивал кечерилер ве тез-тез иҗтимаи телевизияда да һәмшә шыхландырылыр Әділе ханым. Чөнки безнең доğrudan да һәр заман Азербайҗанның мусикасын, мәдәниятын тәбликлә белгән инсанларга доğrudan да бөек севгимиз, бөек хөрмәтимиз бар. Капларыбыз һәмшә тайбатай үзеңизгә ачыкты, нә заман гәлсез. Чөнки сез Азербайҗан өчен чалышырсыз. Без дә Азербайҗан өчен чалышан һәр бер кеше севирек ве һәр заман чалышырык ки эфиримиздә шыхландырак. Ариф Мәлим Мәликов, безнең дөнья шөһрәтле бәстекарыбыз, халык артисты, профессор, академик. Бу инсан Азербайджан классик мусигисинин жанлы әфсанәсидер, хөрмәтле тамашачылар. Дәвәтлидер бүгінгі программымыза, амма бір балаca yolда проблемлер олдуғына göre біз беле мәлуматландық ки гечикер. Үмідварық ки программ сонына кадар гелечек, өзіні чаттырачақ ве біз бу инсанла хәм сөхбәті дә сізе тәкдим елечек. Чүнки доğrudan да Азербайджан мусигиси үчін бір әфсанәдер Ариф Мәликов. Беле демек мүмкінсе, Азербайджан мусигисинин dünyada təbliğindən əgər söhbət gedirsə, Arif müəllimin əməyi danılmazdır. Təkcə məhəbbət əfsanəsinin adını çəksək kifayətdir ki, görün dünyanın neçə-neçə teatrlarında hörmətli tamaşaçılar 50 ildən artıq çoxdur ki, bu tamaşa səhnəyə qoyulur və sevə-sevə hər zaman təkrarən bax bu tamaşaya yanaşırlar və təbii ki, ifa eləməyə çalışırlar. Çalışacağıq ki, Arif müəllimin fikirlərini də çatdıraq, arzulayırıq ki, gəlib çatsın proqram sonuna qədər. Әділе ханым, сіздің Францияда олан işlerinizden bir balaca maraqlana. Hansı yerdədir, necə gedir işler? Bax, orada Azərbaycanlılarla bilirik ki, Azərbaycanlı musikçiləri siz hər zaman çalışırsınız, öz ətrafınızda birləşdirəsiniz və həmin qayarda keçirilən müsabiqədə biz bilirik ki, çalışırsınız ki, həmişə Azərbaycan bəstəkarlarının musiqiləri də səslənsin. Məsələn, ötən festivalların birində müsabiqələrdə Arif Məlikovun əsərləri məcburi olaraq, necə deyirlər, ifa eləməyə о ифа репертуарна дахил иде. Буй да иля иде ме? Да, каждый раз я приглашаю разных композиторов, чтобы они писали новые произведения обязательные в программе для этого конкурса. И так получилось, что вот я приглашала уже и Ариф Джангирович, и приглашала Фиру Алисаде, и приглашала других французских композиторов, и все. А сама я записываю очень много азербайджанскую музыку. Я ее записала в Дании, во всей Скандинавии, в Дании, Норвегии, в Швеции. Финляндии много раз. Я приглашала Рауфа Абдуллаева. Мы исполняли там премьеры несколько произведений, которые были мне посвящены. И вот в Финляндии у нас был такой замечательный концерт вместе с Рауфом Абдуллаевым. Потом очень много записываю в других странах, естественно, во Франции, в Швейцарии, во всей Западной Европе. И очень много азербайджанской музыки. Вы знаете, потому что это мой долг и потому что это замечательная музыка. И когда замечательная музыка сливается еще с тем, что хочешь это сделать, и публике нравится, но что какое может быть еще больше удовольствия, я с удовольствием это делаю. У нас хорошие там два посла. Дело в том, что мы живем, это образ называется Гран Женев, то есть это Большая Женева. Сейчас это и швейцарская территория, и французская. У нас есть замечательный, блестящий дипломат Ильчин Абрабей, который посол Азербайджана во Франции. И у нас есть другой блестящий дипломат, Акрам Зейналы, который в Швейцарии посол.
И вот они оба принимают очень хорошее участие. И в конкурсе, и во всей жизни тоже. Всегда у нас очень хорошие творческие всякие связи. Они даже немножко помогают. И в конкурсе помогают участникам. Так что я очень окружена вот этой заботой. Здесь, вы знаете, как получилось, меня пригласили на день падения Бастилии, 14 июля, французский посол, я была очень тронута. И вот там мы встретились с Наргиз Ханум. Я до этого знала и Хамелю, и Мегрибан Ханум. А теперь еще Наргиз Ханум тоже, который выразил свое участие, что-то хочет делать. В общем-то, это замечательно, вы знаете, потом, когда приезжаешь и видишь такое внимание, и видишь такое тепло. В общем, хочется жить, радоваться. Спасибо. Әділә ханым Харичдә Азербайджан сәфәрләренең, дипломатларының фәалиятеннән сөйләр ки, çox böyük qayğıyla yanaşırlar və hər zaman yardımçı olmağa çalışırlar. Azərbaycana gəldikdə isə bu sevgini, bu qayğını həmişə Әділә ханım gördüyünü qeyd edir hörmətli tamaşaçılar və təbii ki deyir, musiqimiz möhtəşəmdir, musiqimiz möhtəşəmdirsə yaşamağa, yaratmağa hər zaman dəyərdir. Oradan da bu belədir. Ümumiyyətlə klassik musiqi insanın daxili aləminin qidalanmasında, kainatın gözəlliklərini hiss eləməsində doğrudan da əvəzsiz bir rol oynayır. Hətta söyləyirlər ki, klassik musiqi bir çox xəstəlikləri belə müalicə eləməkdə köməkli eləyir. Görürsünüz ki, hansısa həkimlər müalicə zamanı, müəyyən əməliyyatlar zamanı klassik musiqi sədaları altında bu əməliyyatları həyata keçirirlər. Bu baxımdan Azərbaycan klassik musiqisinin görünə qədər görkəmli nümayəndələri var və klassik musiqimiz yaşayır, hər zaman yaşayacaq. Ədilə xanım kimi bizim dəyərli musiqiçilərimiz var, hansılar ki, xaricdə yaşamaqlarına baxmayaraq Azərbaycan musiqisini təbliğ eləyirlər, hər zaman Azərbaycan üçün çalışırlar. Bu Ədilə xanımın keçirdiyi müsabiqələrdə, müxtəlif festivallarda, ümumiyyətlə addım atdığı hər bir yerdə biz bilirik ki, dəfələrlə Ədilə xanım bizim proqramda da burada qonağımız olub, Azərbaycan üçün, Azərbaycan musiqisi üçün çalışır. Görüntüləri izləyirsiniz əziz tamaşaçılar, festivaldan olan görüntülərdir. Biz zaman-zaman proqram əsnasında çalışacağıq ki, bu görüntüləri sizə təqdim eləyək. Siz də şərh eləyə bilərsiniz Ədilə ханым görüntüləri. Ну это наш конкурс есть, вот играют, сидят наши члены жюри. Siz de oradasınız. Müsfəriyyətin tərkibində. Donald Front там сидит, лучший критик из Финляндии, Веса Сирен. Там сидят дирижеры и директора из Финляндии. Кстати, у нас член жюри, министр культуры Польши, тоже она сейчас и директор радиооркестра. Вот, здесь публика во время концерта, мне кажется, они сидят. А это вот этот финальный концерт. Мы вручают премии лауреатам. Вот, так что здесь мы. И присутствует, кстати, депутат французского парламента, Вирджиния Дюбе-Мюллер. Француз парламент, да, депутат, миллиат вакили, да. Вот, а это Замира Гаяра, он же, в общем-то, занимается культурой. Мсье Симон. Есть наши лауреаты замечательные, которые говорят прекрасный уровень очень в этом году, так что вот так. Азербайджанлылар var idi, Әділә ханым аралarında? Азербайджанлы ифачылар var idi? Да, был один участник, он прошел финал, так что очень хорошо был представлен. Финала hatta geçmişti. Да, у нас в этом году он прошел финал, а у нас были даже лауреаты первой премии, когда на конкурс приезжал Родион Щедрин, тоже он сидел в жюри. То есть у нас хорошая, очень честная публика. Такая нормально все оценивает, поэтому очень много участников. Вы знаете, сейчас очень трудно собрать народ на конкурс, потому что... Дорого. Да, ну, я не знаю, разные есть. А вот делают, приезжают, 250 участников, знаете. Не гюзель, Без угрлар арзуя билярик. Да. Siz təbii ki, bu sahədə çalışan bir insan kimi, Azərbaycan musiqisinə xidmət edən bir insan kimi hər zaman çalışırsınız və hər zaman öz köməkliyini əsirgəmirsiniz. Sizin həyat yoldaşınız Serj Bespali hər zaman sizin yanınızdadır, hər zaman yaxınınızdadır Ədilə xanım. Yardımçı olurmu sizə? Bir balaca Serj öz fikirlərini bildirsin, zəhmət olmasa. Я должен добавить, Майкл Файн, он вице-президент Deutsche Grammophon, это очень престижная компания, и он сказал по поводу конкурса, вот два слова буквально, что конкурс входит в десятку самых лучших конкурсов в мире. Вот, учитывая то, что во всем мире в районе где-то вот 60 тысяч конкурсов всевозможных по всем странам всего, да, вот я думаю, что это очень даже неплохо. Очень даже неплохо. Очень даже хорошо. Да, очень даже хорошо. Потом он по поводу Адили Алиевой, он сказал, что Адили Алиева легендарный пианист, и который
находится на самом высоком уровне в музыкальном бизнесе. Ədlə xanımın keçirdiyi müsabiqə dünyanın 10 ən yaxşı müsabiqəsi siyahısına daxildir əslində, belə qiymətləndirirlər və sizin də nə qədər möhtəşəm bir piyanist olduğunuzu, piyano ifaçısı olduğunuzu söylədi sizin həyat yoldaşınız. Yəqin ki, xoşdur Ədlə xanım öz həyat yoldaşının, ömür gün yoldaşının dəstəyini görmək, hiss eləmək, duymaq bu böyük bir, necə deyərlər, nəticədir, göstəricidir. Bəli, elədirmi? Əlbəttə ki, böyük bir. КМИ мне очень помогают, и вот хорошо, у нас есть какие-то даже друзья, и здесь, и на международном уровне. Я вот очень рада, что Ариф Джангирович пришел. Əslində bizim diqqətimiz məhz oradadır, hörmətli tamaşaçılar. Ona görə bir balaca Ədlə xanımın gözü yoldaydı bayaqdan. Arif müəllim, Məlikov, hörmətli tamaşaçılar, Azərbaycanın klassik musiqisinin əfsanəvi, canlı əfsanəsi Arif Məlikov bizim proqramımızdadır. Xoş gəlmişsiniz Arif müəllim. Çox şadıq ki, özünüzü çatdırdınız bizim söhbətimizə. Buyurun, siz əyləşin zəhmət olmasa. Bizim qonaqlarımız, bunlar mənim üçün qonaq deyil. Ev yəsidlər. Çox səmimi bir görüş, hörmətli tamaşaçılar. Gəlin, gəlin, əyləşin. Keçin, Arif müəllim. Sizə mikrofon təqdim edeyim. Tamaşaçılarla bir salamlaşın. Xoş gəlmişsiniz bir daha. Mən sizə hamısı alqışlayıram və arzu edirəm ki, siz də öz gözəl sənətkarlarınızı həmişə alqışlayın. Olmaq üçün böyük ökəndir və yeni-yeni zirvələrə qalxmaq üçün çox lazım olan bir atribut deyirlər. Alqış artist üçün mütləq lazımdır. Mütləq lazımdır, əlbəttə. Biz alqışlayırıq. Bizim Azərbaycan musiqisinə xidmət edən hər bir kəsi, Arif müəllim, başda sizin kimi bizim duhalar olmaq şərti ilə. Bayaqdan bəri bayaq biz söhbət edirik, söyləyirik ki, Arif müəllim Azərbaycan klassik musiqisinin doğrudan da canlı əfsanəsidir. Həqiqətən də sizin yaratdığınız əsərlər, sizin araya ərsəyə gətirdiyiniz əsərlər nəinki Azərbaycanda, bəlkə deyərdim Azərbaycandan çox daha çox xarici ölkələrdə, hüdudlarımızdan kənarda tanınır. Siz Azərbaycan musiqisini yüksək zirvələrdə daşıyan böyük bir sənətkarsınız. Sizin yaradıcılığınız qarşısında biz hər zaman baş əyirik. Var olun. Mən sizə bir söz deyəcəm. Ola bilər ki, insanlar buna inanmasın. 11 gündür mən bir saniyədə yatmamışam. Mən bir əsər üzərində işləyirəm. Hamısını ki, orta hesabla onu yazmaq üçün 1-2 il vaxt lazımdır. Amma birdən nəsə gəldi, gecə gündüz yazaraq və o əsəri də vaxtı ilə bizim Adəli xan çalacaq. İnşallah. Başqa ifaçılar da. Amma hərdən deyirlər, nə olub, sənə hamıdan çox lazımdır? Deyirəm, yox. Bir çay saymaq, oturub havayı fayı danışmaq hasad məsələdir. Amma sonra həyatın ağrıları gələndə kimisə boynuna yıxmaq istəyirsən, zəhmət çəkmək lazımdır. Mənim yaşım az deyil. Bəli. Mən ömrümdə 4 saatdan artıq yatmamışam. Amma son 11 sutka heç bir dəqiqə də yatmamışam. Bu da böyük bir əsərin araya ərsəyə gəlməsi deməkdə əslində. Bu, indi görək bizim Adəli xanım və başqa ifaçılarımız məndən yazmaqdır. İfaçılar bulardır. Ədlə xanım bayaq söylədi ki, bir gecədə siz Ədlə xanım üçün fortepiano konserti yazdınız, Arif müəllim. Çox fəxrlə, qürurla söylədi ki, bir hədiyə idi mənə. Bir gecə deyir, birinci gecə olub. Amma o gecələr 11-i ucə arxadadır. Arif müəllim, çox üzr istəyirəm. Mikrofonu bir balaca yaxın tutaq, tamaşaçılar daha yaxşı işsinlər. 11 gün arxadadır. Hərdən soruşurlar, nə cür olur ki, insan 10 gün, 15 gün yatmır. Əgər sevgili şeylə məşğul olursansa və öz qarşında, demirəm millət qarşında, biraz gür səslənir, öz qarşında, öz vicdanın qarşısında təmizsənsə 11 sutkada ondan da artıq zəhmət çəkmək olar. Əgər bu əsər mənim millətimə xoşbaxtlıq gətirəcəksə, o əsəri sevəcəklərsə, bu mənim üçün ən böyük hədiyədir. Adeli, bu nadir hallarda olur, buna proses deyirlər. Bəli.
yazılan vakti sol tarafında güzel bir piyanist oturup sağ tarafında bunun geleceği onların yanında ümumiyyətlə sənətkar yazanda hamıdan kaçır. Ama bu dəfə tamamıyla açıqlıqla parça yazılıp o dəqiqə imtihandan keçirilir. Kimsə öz sözünü deyir. Kollektiv əsər deyil bu. Bəli. Müəllif əsərdir. Adele kimi bizim qonağımız, onun yoldaşı da musiqi problemleriyle, ifa problemleriyle, orkestr problemleriyle ciddi məşq olur. Vətəninə baxmayaraq, Fransa'da, Şveysariyada yaşayır. Vətəninə gəlir. Bəli. Bilirsiniz, Adele'dan danışacağım bir epizod. Rəhmətlik Vagif Mustafazadə Bəstəkar İttifaqına girmək istəyirdi. Mən də İttifaqda Simfonik Seksiyanın rəhbəri idim. Xahiş elədi ki, Vagif Mustafazadənin əsərini qulaq asaq İttifaqda, Bəstəkarlar İttifaqında. Adele konserti gözəl çaldı başdan axıra kimi. Nadir hallarda oldu ki, o boyda konserti xahiş edildi iki dəfə dalbadal çalsın. İkinci dəfə əndə çaldı. Bəli. Baxmayaraq belə incə qadın deyil. Möhkəm barmaqları var. Gözəl texnikası var. Hərdən deyirlər kişi əli var. Qadında kişi əli deyəndə onun mənasını düşünürlər ki, möhkəm barmaqları var. Sonra dünya musiqisini bilir. Xaricdə görün bizim Azərbaycanımız jurilin və konkursun rəhbəridir. Bəli. Orada mənə yazırlar ki, o konkurs üçün bir əsər yaz yine. Xanımın xahişi. Mənim də əlimdə çoxdur. Amma bəstəkar hərdən əvəlsə gəlir. Qısa müddətdə o piyesi yazdım, göndərdim Fransaya. Çaldılar orada. Bir gün kağız gəlib ki, sizə o əsərin qanararını göndəriblər. Hadi biz danışanda qanarardan danışmamışdır ki, əsər lazımdır, bunu eləmək olar. Üstəlik gəldim, çox sağ olsunlar. Əsəri o konkursda çaldılar. O əsəri çalan bir Azərbaycanlı gənc piyanoçu orada mükafat da aldı. Təbii, bayaqdan bəri biz Arif müəllim əslində bütün bu məqamları açıqlayırdıq. Çox təəssüflənirəm ki, siz bir balaca gecikdiniz. Bizim vaxtımız artıq tamamlanır Arif müəllim. Biz sizə can sağlığı arzuluyuruq. Ədilə xanım, çox sağ olun. Bugün, siz... bugün bunlarındır. Bəli. bunların günləridir. Mən arzu eləyərdim ki, Adeli xanım yoldaşı ilə bu yaxınlarda gündə tələsdirir, klavir hava xalacaq. Adirəm, bundan qısa müddət böyük əsər yazmaq üçün mən eşitməmişəm. 11 günə böyük bir əsər yaransın. Özdə əsər məzmunlu əsər olsun. Texniki cəhətdən, emosional cəhətdən. İnşallah vaxt olar. İnşallah, inşallah Arif müəllim. Mən çox üzr istəyirəm. Bizim vaxtımız həqiqətən də tamamdır və vaxtımız yoxdur. Sizə can sağlığı arzuluyuruq. Biz Samir Cəfərovu dəvət eləyək. Çünki Samir Cəfərovun ifası ilə bitirəcəyik. Biz isə uğurlar arzuluyuruq. Hər zaman bir bərabər olmağınızı arzuluyuruq. Uğurlar.